niye kaldırmalar telefonu? Aha, koşun zahmet olmasa. Ve o hanım da birazdan stüdyomuzda olacak. Dikkatle bakın. Gelecek stüdyomuza. Söz veririm size. Kapıdan girecek içeri. Alo. Rukiye hanım. Namık Bey'le kazandım. Namık Bey, atasısınız da muhtarın değil mi? Bəli, bəli. Ümumiyyətlə, Rukiye hanım bayağı söyledi ki, kredit götürmüştü muhtar koyun almaqdan ötürü. Ne kadar kredit götürmüştü? Haradasa 2800 manat. 2800 manat. Ne kadar vaxt bundan qabaq götürmüştü onu? Haradasa mən onda, haradasa misal mı mən? Dekabrın 7-si deyil. Dekabrda. Aha. Dekabrın 7-si deyil. Bəs nə vaxt satdı? Hadisə pazar günü idi, ayın içəsində biz quzunu satanda. Ayın 1-də pazar günü quzuları satdım. 19 dənə quzu. Martın 1-də satıb quzuları. Bəli, bəli, bəli. Martın 1-də satıbdı. Martın 2-sində də yoxa çıxıb. Martın 1-də satdı. Bəs 2800'e aldığı quzuları 2400 manata, 400 manat aşağısına niye sattı? Krediti 2800 manat götürdü. Əlinə çatan 2600. Əlinə çatan 2600 olmuşdu kreditdən. Bəli, elə bil ki, o puldan elə bir olan kimi evdə anası ilə istifadə eləmişdi. Mən özüm qıraq yerdəydim, Rusiyadaydım. Gəldi ki, quzular kredit götür, quzuları alıblar. Belə. Aha, siz razı idiniz quzuları almağa? 2200 almışdı, Zahir müəllim. 2200 almışdı o şüb quzuları. 2200 almışdı. Bəs bəli, o krediti, krediti sonra 2400'e də satdı bunları? Bəli, 2400'e də satdı. O kreditləri, deməli, Atena'da işləyirdi. Hər ay maaşını alanda o kreditləri aparıb verirdi. Aha, indi kredit borcunuz var da hələ ki ora? Bəli, bəli. Bayaqlarım anası danışırdı, amma mən çox dəqiq istəyərdim ki, sizdən biləm. Belə bir məlumat gəldi ki, güya o qoyunları satıb və daha sonra nəsə problem yaranıb və sizlə onun arasında böyük bir problem yaranıb, atabala. Bilirsiniz, Zahir bəy, o quzuları o özü elə kreditinə, öz adına götürdü, kreditdən almışdı. O quzuların da, quzunun bir dənəsində itməsində mən günahkar olmuşam, uşaq günahkar olmayıb. O bir ziyanlıdır. Sadəcə olaraq bu uşaq qapalı uşaq idi. Bunun biraz daxil aləmi... Bax, mənə bir şey maraqlıdır. Dekabr ayında quzu alırsınız, 19 dənə quzudur və bunu ən azı bir 2 aydan, 3 aydan sonra niyə həmən satmaq qərarına gəlirsiniz ki? Elə, bilirsiniz abi, bu elə bil ki, quzular üzə yaza çıxırdı deyil, deyə gəlirdi və dedilər ki, quzular üzə bahadır bazarda. Dəli ki, sata... Aha, qiymətə sata. Ya bir evin üstünü öpə, ya bir yanı balalı inə elə. Ona görə istədik ki, qabağı yaza gedirdi. Yəni, burada cəmi cümlətanı 200 manat xeyir qalırdı. Yəni, bazarda bunu soruşub sonra aparmaq olmazmıydı ki, məsələn, desin ki, qardaş, 1000 manat xeyir qalmır ki, 200 manat xeyir qalırdı. 2400-ə alıb, 2200-ə alıb, 2400-ə satır. Aldım qoz, satdım qoz. Bəs elə bu 3 ay ərzində sizin ona verdiyiniz zəhmət, ot, aldığınız onlara... Çünki qış vaxtıdır, bu harda otlayacaqdır. Ona aldığınız pres otlar... Elə bunun hamısı gəlir, haradasa 1000 manata qədər pul çıxır. Bilirsiniz, Zahir bəy, həmən o vaxtı quzunun birinin bazarda itməsi, ay yarım ondan qabaqda bir quzusu tələf olmuşdu. O iki quzunun qiyməti elə bir ki, haradasa müəyyən qədər pul eləyəcək. O elə bir ziyanlıq oldu. Bir quzu elə itmişdi bazarda. Aydındır. Mən bunları niyə soruşuram? Hal-hazırda kredit borcu bankda varmı? Bəli, var. Bəs o 2400-ü gətirdi, kredit borcu var idi. Nəcəb vermədiniz ki, oğul apar bu krediti bağla ginan? Mən özüm elə bir ki, o dedi ki, mən işləyib, hər ay işləyib o kreditimi ödəyəcəm, ödəyirdi də. 3 ayında ödəyib, anası yanımda deyib, 3 ayında ödəmişəm. Dəqiq ödənilibmi bunların hamısı? Laf dəqiq ödənilib, hər ayda ödədikcə maaşını aldıqdır. Maaşını aldıqsa da oradan gelir ödüyürdü o krediti. Aranızda bir mübahisə yaranmışdı mı oğlunuzla, müxtarla? Yo, yo, yo. Nəyə görə mübahisə yaranmadı? O quzu bir itibdi, o bir, belə deyək, biz ziyanlıq olubdur. Bizim ailədə pul söhbəti ola bilməz. Məndə olan da pul anasını... Yaxşı, bəs yaxşı.
Hansı bir səbəbdən ailədə bir münaqişə yaşanmışdı mı? Yok yok, yaşanmamışdı. Yaxud da ki dostlar sadece arasında deyirsiniz ki qafalıydı da, yəni bəli, dünya... qafalı insan. Aha, yəni bilirdiniz mi ətrafı kimdir, dostları kimdir, ümumiyyətlə nə işdən iş sonrası məşğul olur? Yok, baxın, bizə Muxtar haqqında, Muxtar haqqında bizə informasiyalar gəlir, amma özü sizin kətdən gəlir. Və çox qəribə deyilmi sizə? Məsələn, martın 1-də Muxtar qoyunları aparır satmağa, martın 2-sində isə Muxtar yoxa çıxır. Və pul da evdədir. Bəli, yəni buna biz necə inanırıq? Başqa bir yerə yatırmaq istəyir, ona icazə vermir valideynlər. Ola bilərdim ki, bu tələsikdə satmağında onun bir məqsədi olub, siz icazə verməmisiniz. Yox, mən dəqiq deyirəm ki, bu eşitdi ki, quzular üzə bahadır bazarda, yoldaşlarla eşitmişdir. Yox, başa düşürəm. Bax, kimə desən buna belə deyər ki, bu burada məntiq bağlama var da. Baxın, martın 1-də adam quzuları çıxarır bazara, satmağa, satır, qayıdır, gəlir evə. Martın 2-sində isə şələ şülpəsini yığır, çıxır, gedir. Martın 7-sində isə çayın qırağında paltosunu qatlayıb səliqəli şəkildə qoyub deyib bir işarət edir ki, güya mən yoxam sizin üçün. Yəni artıq bu o deməkdir ki, məni sizin üçün ölmüşəm anlayışına gəlir də. Yəni Allah eləsin sağ olsun. Bəlkə də sağdır. Biz inanırıq ki, sağdır. İnanmaq istəyirik ki, sağdır. Və biz düşünürük ki, burada bir nəsə bir zəncir var da. Yəni qoyunu satdı, gəldi, pulu əldə elədi. Bu tələzikdə hə, quzu tez bazar indi baha gedir. Quzunun axı indi baha gedən vaxtı deyil. O qədər fərq eləmir. Quzunun indi baha gedən oldu. Yəni, quzu adətən qurbanlıq vaxtı baha gedir biraz. Yəni, hansısa bayramlarda, əlamətdar günlərdə. İki quzu 400 manat olsun. Zahir bəy, quzunun baha getməsini, hadisə 12 gün bundan qabaq sizin televiziyada da dedilər ki, hər quzunun... Bizim televizor olmuyor, bu televiziyaya da informasiya hər yerdə gedir. Mən başqa deyirəm, siz deyirsiniz baha qiymətdə. Aha, baha qiymətdə də satmır, eyni ələ qiymətdə də satır da. Bu fərq edir, orada 200 manat fərq edir. Yəni, iki quzunun tələf olmasını nəzərə alsaq, yəni ki, belə deyək də görək ki... O iki qoy olsun 400 manata, o da o qədər böyük fərq deyir axı. Bilirsiniz, o iki ürünü götürəndə o iki quzunun o zəndə çıxandan sonra bir 200 manat pul qalırdı, amma onda ölüm olmasaydı, ikinci olmasaydı çox qalırdı. Olsun, 400 manat fərq edirsiniz, amma sizin ona baxmağınızın əziyyətiniz, onu yemin saxlamağı, ondan da artıq xərc edir axı. Xanım, 400 manat kət yerində puldur. Onda belə çıxır ki, 2400 manat da kənd yerində puldu. 2400 manata görə də nəsə ola bilərdi də? Yox, o... 400 manat böyük puldursa, 2400 manat ondan 8 dəfə, 6 dəfə artıq böyük puldu. Bir gün sonra bu hadisənin yaşanmağı, yəni bizdə buna... Yəni hər halda mühafizə orqanları da bu məsələni araşdıracaq. Buyurun, buyurun, buyurun. Qardaş, salam eləşim. Mənim bir sözümüz, istəyim var, soruşmaq istəyirəm sizdən. Yəni, bu indi... Qardaşın yoxa çıxmağı birdən-birə, sizdə heç bir əlamət ki, görəsiniz bu nəyə görə ayrılıb, nəsə hiss eləyəsiniz, o varmı sizdə, ya yoxdur? Nədənsə şübhələnəsiniz ki, bəlkə buna görə olsun. Bəlkə. Bunun olmağı da təbiidir, yəni ailələrdə yaşanırlar. Eşidirsiniz bizi? Alo. Sizdən soruşulur ki, ümumiyyətlə, bəs içinizdə bir şübhəniz nə var? Oturursunuz bax xanımınızla, gecə evdə, hamı çəkilib gedib, baş-başa oturmuşsunuz, birdən qalxıb deyirsən ki, arvad, bəlkə buna görə olubdur bu. Yəni, o buna görə dediyiniz nədir? Nəsə var elə bir şey? Bax, qoy, bir dəmdə maaş. Valla, var bə, təsadür edin ki, bu adam günün-gün olsa tak edib tasını güngülləşdirir. Aha. Sonra gəl hamamda yuyunur. Onları bilirik. Üçün yarısı da çıxıb, mən soruşmuşam ki, uşaq aha da gedib, deyirlər ki, itmenini dəyişib, günü sifirini keçir. Deymişəm, nə vaxt gələcək? Deyirlər, gecə saat 1-də. Gecə saat 1-də uşaq gəlməyib, anası deyir ki, yəqin, itmeni dəyişib, itmeni dəyişib, yerdə əvəzinə qalıb də. Biz bunu soruşmurduq. Hər saat 9-da üzü, uşaq gəlməyəndə, onda bir ələyəqə. Biz onu soruşmurduq, bunları bilirik təxmin. Uşaq gelib saçını vurdurmağı, gəlib hamamda yuyunmağı, işə getməyi... Namik müəllim, biz onu soruşmurduq. Biz soruşuruq ki, sizin özünüzdə, daxilinizdə və yaxud da fikrinizdə gələn... O deyir ilə bir şey gəlmir, dağılımıza. Dünən anası da deyir. Bir səbəb var mı ya yox? Tapa bilirsiniz mi səbəb? Bir cümlə də mən deyim, bax, hacının sözünə qüvvət kimi deyirəm. Namik qardaşım, əzizim, martın 1-də quzular satılıb. İkisində bu hadisə baş verib. Ona görə də bu temadan, bu mövzudan quzunun iyi gəlir nəsə. Nəsə mənə belə gəlir də. Yəni, bunun üstündə hacı dediyi kimi,
Evdə bir mübahisəniz oldu mu bu yazı uşağla ki? Ay filan yo, yo, olmadı. Yo, yo, o bir o bir ziyanlıq idi. O üçün qəbul et. Mən başqa şeyə gələcəm, ondan bir söz soruşmaqsa. Nalıq müəllim, bir dənə qulaq asın mənə diqqətlə. Mən soruşuram, sizin özünüzdə, fikrinizdə bir səbəb varmı bu uşağın getməyinə? Yəni həmin o müəmma ürəyə deşir də ki, bu nəyə görə axı bunu biz anası işə yola salıb. Yəni müəmma ürəyini deşir budur da məqam ki, adam niyə gedib başını təraş elətdirib? Qəlbindəki bir şübhə odur ki, təməz taraq kiminsə yanına gedib bu adam bəlkə. Dostları yəni, varmı? Bu da ola bilər ki, bəli, mən düşünürəm ki, bu hara geçmiş olar? Bizi də elə ürəyimizi deşən budur. Dostları var mı dostları? Dostları var mı? Bəli, bəli, var dostları. Nə deyir dostları? Nə deyirlər? Onu soruşun. Dostları da, deməli ondan qabaqki günlərdə o hansı ki müstəntiq tanışdırır. Bir adam kətdə gedirdi, olurdu, axşamlar evə gəlirdi. Bax belə. Aydındır. Bax bizə belə bir mesaj da gəlib ki, deyilənə görə Bakıda bir xanımla əlaqəsi olubdu bu adamın. Bilmirəm nə qədər doğru informasiyadır. Belə bir mesaj da yazılıb. Biz də bilmirik bu nə qədər doğrudur. Yəni bu yanlış da ola bilər. Sadəcə olaraq bir informasiyadır da. Bu məlumatı paylaşmağa özümə borc bildim. Bəlkə faydası olar, amma anonimlik qorunsun. Biz anonimliyi qoruyuruq. Yəni ola bilərmi ki, məhz bax bu biz nəyi bilmək istəyirik daha dəqiq ki, məhz bəlkə bu pulu götürüb nəyəsə istifadə eləmək istəyibsiz, demisiniz ki, əl dəymə. Mübahisə eləmişsiniz bunun üstündə, xırda da mübahisə olsa, nə bilim ki, kiçik bir söhbət də olsa, demirsiniz ki, bala buna dəyməyəcəksən, bu mənlikdir. O da agresiv ola bilər ki, axı mən kredit götürmüşəm, bu pulu mən istəyirəm. Çünki adam bu tələsikdə qoyunu satmağını təkcə bağlaya bilmərik biz o məsələyə ki, çünki burada adam itibi, o məsələyə bağlaya bilmərik ki, qoyun bahalaşıb deyə satıbdır bunu. Hər halda siz o 19 qoyunu ona görə almışdınız ki, bunu biraz artırasınız, balaları çox alsın, müəyyən bir vaxtdan sonra, məsələn, bir 50-yə 60-a, 70-ə çatdırasınız, onu daha baha qiymətə satasınız ki, evin üstünü vurasınız. Elə 2500, 2400 manat artıq da adam evin üstünü düzəltdirməkdən ötürü bunu eləmişdirsə, məntiqlə, elə gedərdi 3000 kreditə girərdi, gətirərdi, damı vurardı, ay-bay pulunu verərdi də. Yəni bu tələsikdə onu satmağını, təkcə qoyunun bahalaşmağına bağlamaq uşaq təfəkkürü ola bilər bizdə. Absurddur. Bəli. Yəni biraz ülkeyə kimi gəlmir. Əslində, hacının fikri çox belə önəmli bir nöqtəyə toxundu. Siz də çox gözəl yerdən. Bilirsiniz, mövzunu dəyişir bu. Əmi, qardaşımızın adı Natiq bəy. Suala cavab vermir. Mən bayaqdan dinləyirəm. O hər tərəf, ona verilən suala, yəni o sualın cavabını düzgün vermək lazımdır. Sizdən olunan suala cavab verin. Yəni, məsələn, hər bir insan, məsələn, evdə, övladıma bir söz deyən zaman bir aydan sonra, vay canım ölsün, vay canım yansın, görəsən, deyəsən, ola bilər ki, mənim xəyalımda, mən bu sözü dedim, ona görə o biraz, üzr istəyirəm, narahat oldu, bu ona təsir oldu və getdi. Hər halda evdə bir narahatçılıq olub gedib, o öz başına gedə bilməz. Yəni, sizdən üz döndəribsə, ata-anadan üz döndəribsə, evdən gedibsə, və saçını düzəldi, biz bilmirik, bəlkə də siz onu deyirsiniz, hələ biz bilmirik o saçını düzəldi, o özünü düzəldi, düzəldməyib onu bilmirik. Amma gedibsə bir səbəblərdən biri sizsiniz. Onun gedişi, onun gedişi görüşü oxşuyur. Bu əslində məsələ budur, valideynlər nəyisə gizlədirlər burada. Yəni bilirsiniz, mən Ağsaqqal, sizin adınız nə oldu, üzr istəyirəm? Namiq. Namiq bəy, söhbət bilirsiniz nədən gedir? Tərbiyəli bir oğlunuz var, mərifətli adamdır, bütün kənd bizə yazır. Doğrudan da çox tərbiyəli, qanacaqlı, mərfətli bir oğlan olduğunu söylüyür. Yad-yad adamlardır, sizdən heç bir qan bağı olmayan adamlardır. Və valideyninə hörmət qoyan oğul, niyə getsin çayın qırağına paltar qoysun, laf tutaq ki, ən pisini düşünək ki də, ən pisini, Allah göstərməsin. Ki bu adam intihar eləmək istəyib, nəyə görə eləmək istəyib? Səbəb nədir, səbəb? Yəni bir valideyn kimi sizin səbəbiniz nədir buna? Motiv yox deyə burada. Ürəyimizdə deşən odur da, ağlımıza yüzdə fikir. Yaxşı, indi ürəyini deşən odursa, Namiq kişi, ürəyini... Ağlına min fikir gəlir. O min fikirdən məsələn biri budur ki, başını niyə qırtdırdı, getdi. 999-u hansıdır bəs? Birini başqasını da dedə, deyirən ki, bu da ola bilər, bu da ola bilər, ağlıma bu da gəlir. Sizə kömək üçün deyirik də biz bunu. Mən düşünürəm ki, bəlkə o elə bil ki, sərbəstlik istəyirdi, bu da ürəyimə gələ bilər. Sərbəstlik istəyirdi.
Bəlkə deyirəm, sərbəstlik istəyir, bəlkə. Yəni bunu dilinə gətirib hər hansı bir formada sizə bildirdi, o quzuları satandan sonra, o pulu ələ keçirdəndən sonra, hər hansı bir... Adi məsələ üçün də mən o pulla telefon alacağım, ya hər hansı bir olsa. Qapalı bir uşaq olur da... Dəqiqdir pul evdə. Mən öldüm. Sən mən öldüm keçirmədim. Mən öldüm düzünü deyirəm ya pul evdədir. Vallahi adamla başqa cür. Sən bunları gizlətməklə oğlunun tapılmağının tamam üstündən xətt çəkirsən. Ya elə elə ki oğlunun tapılmağını istəyirsənsə bunu de. Tapılmağını istəmirsənsə gəl bağlayaq bu mövzunu qurtarsın çıxsın getsin. Mən acığa gəlib qoyunları satıb evi pula qoyub çıxıb gedib. Kimin əlində telefonu? Polislərdədir. Polislərdədir. Onda polis sözü orada. Mən nəyə gizlədə bilərəm? Yəni 2400 manat giringi evdədir də, belə qəşəng hamısı. Bəli, bəli. Bizim aramızda müəllim pul söhbəti yoxdur. Bəs nə söhbəti olmuşdu? Xanımla bağlı. Yəni o xanımla bağlı bir fikir səsləndirdilər ki, hər hansı bir xanımla münasibət var. Bir saniyə, bir saniyə, əziz psixologumuz, bir saniyə. Mən inanmıram ki, o hansısa bir xanımla əlaqəsi olsun. Xanımla bəlkə də ola bilər. Prosti mən mənim məlumatım. Abalam 23 yaşı var. Nə olmamış olmaz ki, yəni bu cavan oğlandı da. Düzü mən o elə bil ki, belə deyək də, o yəni səviyyə elədi ki, düşüb onun telefonu ilə maraqlanmamış. Bu hansısa xanımla əlaqəsi olub, buna zəng eləyə bilər, gəl bura. Yəni mən onu Yəni ağlınız gətirmir də. Bilirsiniz, burada iki variant var. Burada iki variant var. Ya siz özünüzü qoruyub, adınızı, sanınızı qoruyub, heç nəyə açmırsınız, hər şey qapalı qalır. Oğlunuz da polislər tərəfindən axtarılır, hüquq mühafizə orqanları tərəfindən, fövqəladə tərəfindən də. Biz şəkili verməkdə məqsədimiz odur ki, fövqəladə ilə polis onu suyun altında, torpaqda, bəlkə intihar edib deyə o cəhdlər üzrə axtarış edir. Polis də hər tərəfli axtarır, söhbət ondan getmir. Biz də verməkdə məqsədimiz odur, sizi də dəvət eləməkdə məqsədimiz odur ki, bəlkə bu uşaq başqa bir yerdədir, çıxsın desin ki, bu polisə də əziyyət verməyin, fövqəladəyə də əziyyət verməyin. Mən sağ salamatam, qardaş. Mən bax buradayam. Axtarmayın məni. Yəni söhbət bundan gedir. Biz də onu istəyirik ki, bu uşaq bilək ki, sağ salamatdır. Hardasa, yəni başına iş gəlmir. Bizim ürəyimizdə partladan budur da. Biz onu ancaq işə yola salmışıq. Namiq bəy, bu bankdan götürülən pul miqdarı nə qədər olub? 2800. 2800. Qoyunların da, üzr istəyirəm, quzuların pulu 2400 manatdır, belə deyək. Demək, mən elə bir öz fikrim deyil, subyektiv fikrim deyil. Ola bilsin... Ola bilsin... Ən çox anası bilir məlumatı. O pul üzür istəyirik, hələ indi biz bilmirik də pulu hamızın qaytarıb. Yəni, bankdan götürən pulu ayrılmaq istəyir, müstəqil yaşamaq istəyir fikirdir. Pulun qoyur ki, gedin bankı bağlayın, mən sizdən uzaqlaşdım. Belə bir versiyada ola bilər, belə bir fikir Bəlkə də ola bilər. Bəlkə də satılan qoyunlar cəmi... Pulun qiyməti 2400 olmayıb. Yox, yox, söhbət elə bundan getmir. Və indicə o kimin səsi idi? Dedi ki, anası daha yaxşı bilir pulla bağlı söhbətləri, atası yox. Mən idim, Zahar müəllim, anası. Çünki o ən çox qatalı uşaqdır. O azdan çoxdan anası ilə məlumatlanır. Yəni siz nə məlum? Anası ilə deyirsiniz, mənlə deyin də. Yəni anası deyil danışan indi biz nə? Yəni anasıyam da, deyirəm, yəni anası çox bilir. Aha. O, Zahar müəllim, o götdüyü pulun hamısını heyvana vermədi. Hətta o, mənə paltar yuyan maşını da kredit götdü. 100 manat ona ilkin ödəniş elədi. O, heylə, valla, siz uşaq deyil ki, onu... Valla, bax, bizə indi yazırlar ki... Belə bir mesaj da gəlir ki, Vüsalə adında bir xanımla, bir gəlinlə münasibəti olub və danışırmış. Biz səhv eləmiriksə onun yanında ola bilər deyə. Bax, belə mesajlar gəlir. Hər halda bu mesajların hamısı hüquq mühafizə orqanlarına da təqdim olunacaq. Eyni zamanda araşdırılacaq. O adamların adı anonim qalacaq. Onlar hamısına biz nəzarət yetirəcəyik. Söhbət burada çünki insan itkisindən gedir. Bir insanın yoxluğundan gedir. Mən sabah sizi studiyamızda gözləyirəm. Allah eləsin sabaha qədər bir səs sonra çıxsın. Amma istəyərəm ki, siz özünüz sabah studiyamızda olasınız. Ya siz çox rahat etmişsiniz. Bəli. Biz ikimiz də evdən çıxa bilmirik. Burada axtarış gedir, polisə də gedirik. Ona görə mən anası gəlmək istəyirəm. Siz gəlin. İnşallah. İnşallah. Sizi sabah gözləyirəm burada.